rayonlardan Bakıya qanunsuz sərnişin daşıması ilə məşğul olan şəxslər saxlanılıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Ağdaş rayon Yuxarı Kəsil kənd sakinı Hüseynov Nizadxan Əliyadə oğlu özünə məxsus olan avtomobillə iyulun 7-sində postlardan yayılmaqla müvafiq icazəsi olmayan şəxsləri Bakı şəhərinə gətirərkən Dövlət Yol Polisinin və Ağçan rayon polis idarəsinin əməkdaşlarının birgə əməliyyat nəticəsində saxlanılıb. Ona İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsi, karantin rejimi qaydalarını pozma maddəsi ilə 15 sutka inzibati həbs cəzası verilib. Həmçinin Qəbələ rayon Bunud kənd sakini, 1985-ci il təvəllüdlü Ağacıyev Əziz Gulaqoğluda Qəbələdən paytaxta qanunsuz sərnişin daşıdtığına görə 15 sutka inzibati həbslə cəzalandırılıb.